Ukraynanın İrpin şəhəri həmişə Azərbaycanı xatırladır. Çünki burada Azərbaycanın görkəmli elm xadimi, oftalmoloq, alim, akademik Zərfə xanım Əliyevanın adını daşıyan məktəb, park, küçə və onun abidəsi mövcuddur. Burada həm də daima dalğalanan Azərbaycanın şanlı üç rəngli bayrağı mövcuddur. Və bu gün də Azərbaycanın işığına yığışmışıq. Akademik Zərfə xanım Əliyevanın anadan olmasının 100 ili münasibətlə anım tədbiri keçirilib. Tədbirdən öncə Azərbaycan Ukraynadakı səfirliyinin diplomatları, İrpin şəhər meri və onun kollektivi, Sokarın Ukraynadakı nümayəndəliyinin rəhbərliyi, Zərfə xanım Əliyevanın adını daşıyan 12 saylı orta məktəbin rəhbərliyi və kollektivi, soydaşlarımız, diaspor fəallarımız, Zərfə xanımın abidəsi önündə tərk çiçəklər düzüblər, onun əziz xatirəsini yad ediblər. Sonra abidə önündə çıxışlar oldu. Azərbaycanın Ukraynadakı müvəqqət işlər vəkili Sabir Rızayev, İrpin şəhər meri Markuşin, 12 saylı orta məktəbin direktoru Valentina Sergeyevna və digərləri çıxış edərək Zərfə xanım Əliyevanın həyat və yaradıcılığı barədə geniş məlumat veriblər. Хер вахтыныз хейр. Сегодня в этот знаменательный день Bu xüsusi və önəmli gündə biz ənənəvi olaraq Zərifə Əliyeva parkında toplanmışıq. Bu parkın 19 yaşı var. 2004-cü ildə əsası qoyulan parkın açılışında Azərbaycan Prezidenti İlham Əliyev iştirak edib. Azərbaycan xalqının görkəmli qızı, Azərbaycanın ümummilli lideri Heydər Əliyevin dostu və həmkarı Zərifə xanım Əliyevanın 100 illiyi bizim üçün də mühüm hadisədir. Çox xoşbəxtəm ki, bu heyrətamiz insan mənim həyatıma daxil olub. Bizim təhsil müəssisəsi onun adını daşıyır. Mən bütün səmimiyyətimlə cənab prezident İlham Əliyevə və Sokar Azərbaycanın Ukraynadakı ofisinin rəhbərliyinə təşəkkür edirəm ki, bizim məktəbi əsaslı təmir etdirməklə şagirdlərimizin təhsili üçün böyük töhfə verdilər. Дали возможность нашим детям учиться. Багато років ми показували дружбу. Uzun illərdir ki, Azərbaycan və Ukraynanın dostluğu davam edir. İrpin şəhəri azərbaycanlılar üçün də doğmadır. Şəhərin mərkəzində Zərifə Əliyevanın adını daşıyan park, küçə mövcuddur. İrpində ən gözəl məktəblərdən biri Zərifə xanımın adını daşıyır. Keçən il Rusiyanın Ukraynaya qarşı başlatdığı müharibə nəticəsində orta məktəbə ziyan dəymişdi. Azərbaycan prezidentinə bir daha təşəkkür edirəm ki, onun tapşırığı əsasında Sokar şirkəti məktəbi tam təmir etdirdi. Mən həmişə demişəm ki, azərbaycanlılar onlar üçün doğma olan İrpində özlərini şəhər sakini kimi hiss edə bilərlər. Sonra qonaqlar 12 saylı orta məktəbə gəldilər. Burada Zərfə xanım Əliyevanın adını daşıyan muzeydə oldular. Muzeyə baş çəkdilər və müharibə dönəmində məktəb ziyan görmüşdür və onun Sokar tərəfindən tam təmir edildikdən sonra yaradılan şəraitlə tanış oldular və burada bir daha vurgulandı ki, Prezident İlham Əliyev həmişə olduğu kimi müharibə dönəmində də Ukraynanın yanında oldu, İrpin şəhərinə xüsusi dəstəyini göstərdi. Cənab Prezidentin birbaşa tapşırığı ilə 12 saylı orta məktəb tam təmir edildi və bununla bağlı xüsusi bir minnətdarlıq bildirildi. Onu da qeyd edək ki, Zərfə xanım Əliyevanın anadan olmasının 100 il ilə bağlı İrpin şəhərində tədbirlər davam etdiriləcək. Emil Hüseynli, İrpin şəhəri, Real TV bürosu.